Aprelin 2-si saat 21 radələrində Ağcabədi rayonunun Minəxorlu kəndi ərazisində ağır yol qəzası baş verib. Fərhad İbrahimlinin idarə etdiyi VAZ-2107 markalı avtomobil yolun kənarındakı evə çırpılıb. Nəticədə avtomobildəki sərnişin Tovuz rayon Düz Cırdaxan kənd sakini 1995-ci il təvəllüdlü Emin Nizamioğlu Məmmədov hadisə yerində, sürücü isə xəstəxanada həyatını itirib. Faktla bağlı Ağcabədi rayon polis şöbəsində araşdırma aparılır. Qeyd edək ki, Emin Məmmədov Azərbaycan ordusunun hərbi qulluqçusu olub. Kütləvi informasiya vasitələrində verilən məlumata görə sürücü İbrahimli Fərhad Vüqar oğlu da hərbçidir. O, Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin giziri olub.